Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində əsas məsələ tok şousuna baxırsınız. Bugün Azərbaycan tarixində mühüm gündür. Bilirik ki, oktyabrın 17-si 2020-ci ildə vətən müharibəsi zamanı Füzuli şəhəri düşmən işğalından azad olunub və Prezident İlham Əliyevin müvafiq qərarı ilə bugün ölkəmizdə məhz Füzuli günü kimi qeyd olunmaqdadır, əziz tamaşaçılar. Elə ona görə də dövlətimizin rəhbəri bu günlər Qarabağımızda, Şərqi Zəngəzurumuzdadır. O cümlədən də Füzulidə Füzuli sakinləri ilə görüş keçirib, həmin görüş zamanı çox mühüm bəyanatlar verib dövlət rəhbəri və ən mühüm bəyanatlarından biri odur ki, artıq Azərbaycan ərazisində erməni separatizminin, ümumiyyətlə separatizmin kökü tamamilə kəsilib və bu dəftər bağlanıb. Bu məsələni bugün proqramımızda müzakirə edəcək, əlbəttə həmçinin Ermənistanın mənfur terrorçu mahiyyəti ki var bu vətən müharibəsi dövründə Gəncə şəhərində də vurmuşdular, bilirsiniz, orada da terror aktı törədilmişdi. Bu məsələyə də təbii ki, proqramımızın gedişində toxunacaq. Həmçinin, bilirsiniz, Ermənistanın baş naziri var, Nikol Paşinyan. O da 200-lü Avropa parlamentində bugün çıxış edib, orada müxtəlif görüşlər keçirib. Yenə də həmin 200-lü Avropa parlamentinin rəhbərliyi səviyyəsində Azərbaycana qarşı qeyri-obyektiv, eyni zamanda böhtan xarakterli və açıq-aşkar erməni pərəst mahiyyətli bəyanatlar da səsləndirilib. Bu məsələ də təbii ki, diqqətimizdən yayınmayacaq. Ona görə də əsas məsələnin maraqlı olacağını düşünərək, hər birinizi Azərbaycan televiziyasına diqqətlə baxmağa dəvət edirik. Proqramımız maraqlı olacaq və bunun üçün əlimizdən gələni edəcəyik. Əsas məsələnin qonaqları Vüqar Rəhimzadə, Yeni Azərbaycan Partiyası Xətai rayon təşkilatının sədri, İki Sahil qəzetinin baş redaktoru, bizim əməkdar jurnalistimiz. Xoş gəlib. Təşəkkür edirəm, çox minnətdarım. Telman Nüsrətoğlu, tarixçi alimimiz, tarix elmləri doktoru, siyasi şərhçi. Xoş gəlmişsiniz Telman. Xoş bulduk. Siz də Zəngilanlısınız, sizin də həyatınızda mühüm olaylar baş verir. Təbii ki, fikirləriniz az sonra maraq doğuracaq. Elçin Mirzəbəyli, siyasi ekspertimizdə salamlayırıq. Siz də xoş gəlmişsiniz. Telman müəllim sizi də və Vüqar müəllim sizi də bir daha salamlayaraq. Vüqar müəllim sizinlə başlayaq verilişimizə. Tarixi gündür, Füzuli şəhərinin azad olunduğu gündür, Füzuli günüdür. Dövlət rəhbərinin Füzulilərlə görüşündə səsləndirdiyi mühüm bəyanatlar var. Mən artıq proqramın girişində onun biri haqqında dedim. İndi mən sözü sizə verirəm. Bugün Azərbaycan tarixində nə deməkdir və bütövlükdə sizcə bundan sonra bu həm Füzulinin, həm bütövlükdə Qarabağın və Şərqi Zəngəzurun bərpa prosesi necə həyata keçiriləcək? Təşəkkür edirəm. Mən ilk öncə tamaşaçıları ürəkdən təbrik edirəm bugünkü günlər münasibəti ilə. Bugün Azərbaycan tarixində, Azərbaycan taleyində müstəsna əhəmiyyət daşıyan və çox şərəfli bir günləri yaşayırıq və Azərbaycan doğrudan da müzəffər Ali Başkomandanımız, möhtərim cənab prezidentimizin rəhbərliyi ilə, Azərbaycan ordusunun gücü-qüdrəti ilə, Azərbaycan xalqının birliyi ilə Azərbaycan təkcə 30 illik işğalı, mən deyərdim ki, təkcə onun son qoyulmadı. Amma 200 illik, belə deyək ki, bu niyyətli olan, bu siyasətə xidmət eləyən o qüvvələrə lazımı yerini göstərildi və bu kifayət qədər önəmli tarixi hadisədir. Əvvələ Xankəndinin və Xocalının, Xocavəndin digər ərazilərimizdə bayrağımız yüksəldi. Bu çox müqəddəs bayrağımızın yüksəlməsi hər bir Azərbaycan vətəndaşının müqəddəs arzusuydu, müqəddəs diləyi idi və bu dilək doğrudan da bu arzu Azərbaycanın bütövlükdə ərazilərinin işğaldan azad olunmasının, Azərbaycanın bütövlükdə bütün ərazilərimizdə, Qarabağda, Şərqi Zəngəzurda suverenlik hüquqlarının bərpa olunması, bərqərar olunmasını bir daha təsdiq edən mühüm faktorlardan biridir və bu günləri qeyd etdiyiniz kimi eyni zamanda Füzuli günüdür, Füzuli rayon günüdür. Füzuli rayonu artıq, belə deyək ki, öz müasir şəkildə qurulmaqdadır. Füzuli rayonunda mən səfərdə olmuşam bir neçə dəfə, yaxud da Zəngilanda olmuşuq, digər işğaldan azad olunmuş ərazilərimizdə olmuşuq. Doğrudan da Füzuli ilk, belə deyək ki, şəhər salma, ilk şəhər infrastrukturunun yenidən qurulması məhz Füzulidən başlayır. Artıq Füzuliyə əhalinin dədəbaba torpağına köçürülməsi ilə bağlı müəyyən proseslər reallaşıbdır. Və bugün möhtərəm cənab prezidentimizin Füzuli sakinləri ilə orada görüşü, orada səsləndirilən fikirlər, bəyanatlar, görülmüş işlər bugünə qədər və qarşıda duran hədəflər nədən ibarətdir, onunla bağlı kifayət qədər zəngin təəssürat var, zəngin fikirlər var və bu baxımdan düşünürəm ki, Füzulinin müasir şəkildə qurulması, Şərqi Zəngəzurun müasir şəkildə qurulması, Qarabağımızın yenidən qurulması
dünyanın ən belə deyək ki, nümunəvi şəhərlərindən birinə çevrilməsinə xəbər verir. Füzulidə bilirsiniz ki, əhali tədricən artıq köçürülməkdədir. Füzulidə müasir şəkildə çox gözəl orta məktəb inşa olunubdur. Özbəkistan dövlətinin dəstəyi ilə bilirsiniz ki, möhtərəm cənab prezidentimizin iştirakı ilə, Özbəkistan prezidentinin iştirakı ilə belə bir möhtəşəm bir məktəb inşa, demək, açılışı olubdur və bu artıq növbəti, dediyim kimi, bu səfər növbəti təməl qoyma mərasimləri ilə, növbəti açılış mərasimləri ilə və eyni zamanda Füzuli şəhərinə növbəti gələcəkdə 26-cı ilə qədər köçəcək əhalinin say tərkibinin dəqiqləşməsi və fikirlərin səslənməsi ilə bağlı yadda qalan hadisələrlə zəngindir. Bütövlükdə Füzuli rayonundan yanaşı, ümumiyyətlə, işğaldan azad olunmuş bütün bölgələrimizdə təkcə yeni inzibati binaların tikilişi deyil, həm də müasir şəkildə yolların çəkilişidir, gözəl tunellərin inşa olunmasıdır və yeni, belə deyək ki, inzibati binaların inşasıdır, otellərin və ən möhtəşəm bundan ibarətdir ki, yeni həm Füzulidə, həm Zəngilanda və Laçında beynəlxalq hava limanlarının artıq Zəngilan, Füzulidə artıq bu istifadəyə verilibdir, artıq bununla bağlı həm ora, demək, dünyanın bir çox ölkələrindən qonaqlar səfər edirlər və eyni zamanda Laçında da bu proseslər, aeroportun inşası, belə deyək ki, uğurla davam etdirilir. Bu aeroportların ümumiyyətlə fəaliyyətə başlaması, havalimanın fəaliyyətə başlaması o regionun kifayət qədər uğurla inkişafına dəlalət edən faktordur. Məsəl, Füzulidə, yaxud da deyək ki, Zəngilanda, bəlkə də nə sovetlər dönəmində, Füzulidə olubdur, Zəngilanda olmayıbdır, belə deyək ki, sovetlər dönəmində hətta belə beynəlxalq statuslu havalimanı olmayıbdır və bu havalimanın açılışı... Zəngilandan soruşaq. Zəngilandan. Zəngilanlı var burada, ondan soruşaq. Heç olmayıbdır bizdə havalimanı Zəngilanda. Oradan da möhtəşəm bir quruculuq işləri gedir Zəngilanda. Sadəcə Şərqi Zəngəzurda deyil, Qarabağda da. Əslində, normal, millətimizin tarixinin yüksəliş dövrünə biz daxil olmuşuq və bütövlükdə götürəndə bütün parametrlər üzrə və təsadüf deyil ki, bu 100 illik bir proje idi. Yəni, 1923, əslində 1921-ci ildə Rusiya Komünist Partiyasının İcraiyyə Komitəsinin almış olduğu bir qərarla süni bir şəkildə Azərbaycan torpaqlarında bir Dağlıq Qarabağ vilayəti formalaşdırılmışdı və 2023 100 illik millətimizə qarşı yönəlmiş Zəngəzur hansı ki Azərbaycandan alınaraq Ermənistana hədiyyə edilmişdi. Əleyhində olan ən böyük imperialist projelərdən birisi idi ki, bunu Azərbaycan dövlət ağlı, Azərbaycan prezidentinin siyasi zəkası, planlama qabiliyyəti, aparmış olduğumuz həmlələr, taktik və strateji planlamalar bərtaraf etmiş oldu və bu mənada regionun tarixində də yeni bir dövr başlamış oldu. Bu Türk dünyası üçün də böyük bir ilham qaynağı Qarabağ zəfəri. Eyni zamanda bütün belə deyək də, ədalətli, daha ədalətli bir dünya nizamı inşa etmək istəyən xalqlar üçün də böyük bir ilham qaynağıdır. Bizim Şərqi Zəngəzur və Qarabağ bölgəsində, baxın, 30 illik dövr ərzində bunlar elə bir fəlakətli bir vəziyyət əmələ gətirmişdilər ki, daşı daş üstünə bıraxmamışdılar və özlərini qədim millətin, qədim mədəniyyətin təmsilçisi olaraq elan edən, əslində Avropa ictimai rəyini bu şəkildə çaşdırmağa çalışan, aldatmağa çalışan daşnaq zihniyyəti əslində bir dənə mədəniyyət ocağını, məscidi, məktəbi, kitabxananı orada bıraxmamışdılar. Bugün baxın, dünyada saxta bir etnik təmizləmə kampaniyası apardılar. Baxmayaraq ki, Azərbaycan ordusu dünya hər tarixində keçəcək və dünyanın beynəlxalq ictimaiyyətinin gözünün qarşısında nöqtə əməliyyatları ilə heç bir erməni sakininin burnunu qanatmadan, amma oradakı silahlı qrupları oradan təsirah elədi, bərtaraf elədi. Amma bunlar ən böyük etnik təmizləməni məhz Qərbi Azərbaycan torpaqlarında, Zəngəzurda, Göyçədə apardılar və bugün də işğaldan azad olunan torpaqlardakı mənzərəni gördüyümüz zaman kimin böyük bir mədəniyyətin daşıcısı olduğunu görə bilərik. 3-4 ilin içərisində havalimanları, Zəngilanda Vüqar müəllim qeyd elədi, heç ümumiyyətlə bizdə havalimanı olmamışdı və biz bir çox hallarda əslində bugün Şərqi Zəngəzur bütün bölgənin cazibə mərkəzi olmağa doğru gedir. Aqrar kənd təsərrüfatına bağlı orada edilən böyük layihələr, yatırımlar, ağıllı kəndlər və qəsəbələrin inşa olunması, yeni texnologiyalar, yəni yeni bir şəhərçilik, şəhərsalma deməli əslində regional baxımından da bir model, nümunə oluşturmağa başlayır Azərbaycan
Ama vaktiyle biz Qafana, Qafan rayonuna gelirdik. Alışveriş eləmək için oraya gelirdik. Bizim Azerbaycan'ın büdcəsi, yani Sovet dövründe de bu şekilde, bunu da qeyd eləmək lazımdır ki, bir imperial yanaşma ilə Azerbaycan neft-qaz ölkəsi olmasına bakmayarak, bizim büdcəmizdə müəyyən deməli, kısıtlamalar hesabına Ermənistanı bəsləyirdilər və bizlər də o Sərhət rayonlarında yaşayan, əslində Şərqi Zəngəzur torpaqlarında yaşayanlar oraya gedirdi. Bugün artık Şərqi Zəngəzur cazibə mərkəzinə çevrilir. Qarabağın füzulimiz Ağdamda möhtəşəm layihələr artıq icraata başlayır. Azərbaycan yəni bu mənada da bir insanlıq adına, insanlıq mədəniyyəti adına, quruculuq adına, inkişaf adına nə varsa onların hamısını çox parlaq bir şəkildə biz bu son işğaldan azad edilmə prosesindən sonraki dövrdə açıq şəkildə görürük. Yəni bu nə deməkdir? Bu dünyaya da sözü olan bir millətin həm ədalətli duruşu, yəni biz tarixən haqlarımızı, bizim beynəlxalq hüquqdan doğan haqqımızı, bizim üzərimizdə oynanan oyunları bərtaraf etdik. Beynəlxalq hüquqda çox təəssüflər olsun ki, hüquq işləmirdi, üstünlərin hüququ hakim idi, hüququn üstünlüyü deyil. Biz gördük ki, 30 il müddətində o susan ölkələr, bu qətnamələri icraata gətirməyən ölkələr, biz öz gücümüzlə, öz milli səfərbərlik halımızla, dövlətimizin, ordumuzun, millətimizin birliyi ilə işğaldan azad elədik torpaqlarımızı və yeni bir durum əmələ gətirdik. İndi bunu qəbullənmək istəməyən, çox təəssüflər olsun ki, Fransa kimi bəzi erməni hamisi, Ermənistanın hamisi rolunda onlardan da danışadı Telman müəllim. Ölkələr var. Bəli. Elçi müəllim, burada yəni təbii ki Telman müəllim o barədə indi biz danışacağıq. Proqramın girişində də zaten bunun anonsunu da verdik. Elçi müəllim, burada əslində həqiqətən də bir iradənin olmasından söhbət gedir. Bəli. Nədir o iradə? Biz bax mənfur düşmən nə edirdi? O əraziləri ona görə belə vəhşicəsinə dağıdırdı ki, daşı daş üstündə qoymurdu ki, açıqda deyirdilər bunu. Utanmadan deyirdilər. İndi siz deyirsiniz, siz də dediniz Vüqar müəllim də ki, yəni buna qulaq tıxayanlar o barədə biz danışacaq. Bunlar açıq deyirdilər ki, dağıdırıq buranı ki, Azərbaycanlılar bura qayıtmasınlar. Belə demirdilər, bəli, açıq deyirdilər. Burada həm barbarlıqdan söhbət gedir, həm də bizə qarşı nifrətin bariz nümunəsindən söhbət gedir, yəni faşizmdən. Nə deyirdilər? Genetik olaraq Azərbaycanlılar ermənilərlə birlikdə yaşaya bilməzlər. Kim deyirdi? Mənfur Koçaryan deyirdi bunu. Harada deyirdi? Avropa Şurasının tribunasından deyirdi. Heç bir səs çıxmamışdı ki. Və budur söhbət. Ancaq burada önəmli məqam, Elçi müəllim, sizin fikrinizcə nədir? Azərbaycan iradə ortalığa qoyur. Qısa müddətdə həm separatizmi yox etdi, yəni 3 il keçmədi üstündən də, tamamilə yox oldu separatizm. Eyni zamanda onu göstərdi ki, mən bu əraziləri hər şeyə, hamınıza rəğmən, 7 düvənə rəğmən bərpa etmək iqtidarında və iradəsindəyəm. Bu kontekstdən politoloq Elçin Mirzəbəyli verilən mesajları necə bizim üçün təhlil edə bilər? Təşəkkür edirəm. Əslində, önəmli məqamlara toxundunuz və İlk olarak separatizm kontekstinden yanaşmak istedim meseleye. Azerbaycan öz ərazilərini işğaldan azad etmesi ve antiterror ameliyatı neticesinde suveren hüquqlarının bərpa etmesi aslında tek Azerbaycan xalqına ve devletine verilen töhfe değil. Bu bütünlükte regiona ve region devletlerine eğer anlasalar verilen çok büyük töhfedir. Çünkü Ermeni separatizmi tek Azerbaycan'ı tehdit etmirdi ve bugün de etmir. Cənab Prezident Xankəndidə olduğu zaman məhz o mif, əfsanə Böyük Ermənistan xəritəsini nümayiş etdirərək onları əslində bu vəziyyətə qoyan məhz bu xəritədir, bu yanaşmadır ifadələrini səsləndirdi. Reallıqda da elədir. Təsəvvür edin, bütün qonşu dövlətlərin ərazilərinə iddia var. Azərbaycandan başqa qardaş Türkiyəyə, Gürcüstana, hətta İrana, hətta İraq ərazisinə belə Ermənistan tərəfindən, ermənilər tərəfindən ərazi iddiaları irəli sürülür. Və bu prosesin kökü heç də 90-cı illərdən başlamayıb. Bu, ötən əsrdən, daha öncədən başlayan Qınçaq kimi, Daşnaksütun kimi təşkilatların formalaşması prosesindən başlayır. Məhz həmin təşkilatları vaxtında formalaşdıran qüvvələr, güc mərkəzləri, bu layihəni quran mərkəzlər Türk dünyasının
düz mərkəzində bir qara yara formalaşdırmaq istəyərək separatizmi, erməni separatizmini bütün bölgəyə yaymaq və daim bu əraziləri münaqişə ocağına çevirməsi ilə. Bu aspektdən Azərbaycanın ərazi bütövlüyünü təmin etməsi və erməni separatizmini darmadağın etməsi əslində bölgədə yaşayan bütün xalqlara verilən böyük töhfədir. Və əgər biz vaxtilə ermənilərin soyqırım aksiyalarını, etnik təmizləmə siyasətini, hətta Türküstan ərazisində də həyata keçirdiyini nəzərə alsaq, bu coğrafiya Türküstana qədər genişlənir, ön Asiyaya qədər genişlənir. Bu aspektdən Azərbaycan çox böyük xidmət göstərib, Cənab Prezident Ali Baş komandanın sayəsində, ordumuzun sayəsində bütün bəşəriyyətə. Və bu proseslər sübuta yetirdi ki, mən o qətiyyət məsələsinə gəlmək, qayıtmaq istəyirəm. Dövlət başçısının, siyasi liderin iradəsi bəyanatlardan, ayrı-ayrı sənədlərdən, o cümlədən BNT qətnamələrindən daha kəsərli ola bilər. Əgər onun arxasında milli iradə, qəlbində vətən sevgisi, düşüncəsində xalqının gələcəyinə baxış dayanırsa. Bu aspektdən qənaətimə görə əldə etdiyimiz bu uğur, bu böyük, şübhəsiz vətənə, torpağa, millətə bağlılıq. Bugün Füzulidə Prezidentin çıxışına diqqət etdiniz, Elçin Məlim, nə dedi? Nə dedi? Dedi ki, bu qələbəni təmin edən Azərbaycan xalqıdır. Şübhəsiz. Yəni bizim ordumuzun maddi texniki təminatı öz yerində. Amma qələbəni təmin edən Azərbaycan millətidir. Baxın, Ermənistanda da heç də silah sursat yox idi. Bəli. Amma atıb qaçırdılar. Niyə? Ona görə ki, o iradə yoxdur. Təbii, yəni, o iradə yoxdur. Bu 90-cı illərdə deyil ki, kiminsə yardımı ilə, kiminsə bilavasitə iştirakı ilə, yaxud da bilvasitə iştirakı ilə ərazimizi işğal etsin. Elə deyil. Tamamilə doğru. Buyurun. Tamamilə doğrudur və əslində bu fikirlər də Cənab Prezidentin Xankənddəki mesajlarında səsləndirildi. Xüsusilə də o təlxək məsələsinin qeyd olunmasından, o üç təlxək ki, özlərini Prezident elan etmişdilər, güya Azərbaycan ərazilərində dövlət qurduqlarını bildirirdilər. O insanların bugünkü taliyi, bugünkü əslində istintaq təcrid xanasında çay içmələri nəticə etibarilə həm də separatizmin bundan sonraki taliyini də müəyyənləşdirir. Əgər bütün bunlara yenidən cəhd olunacaqsa, onların ən yaxşı aqibəti, ən yaxşı halda aqibəti yenə də Azərbaycanın Ədalət Məhkəməsinin qarşısında dayanmaq olacaq. Şübhəsiz verilən mesajlar. Məhkəmə prosesi gedir bu. Vaqif Xaçadıryan deyilən Məşəli Canisi bilirsiniz də. Yəni, bəli, bəli. Orada Azərbaycanlılara bax bu adam, yəni hansı zülümlər etmişdi. İndi bu gündə şahid ifadələrində bilinir, amma boynundan atmağa çalışır təbii ki. Mən nə demək istəyirəm? Bilirsiniz, yəni bu və bunun kimi terrorçuları müdafiə etmək üçün, açıq müdafiə etmək üçün bu günləri, bax indi proqramın növbəti hissəsində biz danışacağıq bu haqda. Açıq müdafiə etmək üçün onların tərəfindən çıxış etmək bir yana, üstəlik də Azərbaycana qarşı hədyan dolu, yəni öz aləmlərində fikirlər səsləndirmək, bizi təkləmək üçün beynəlxalq aləmdə nələr edirlər, bax bu barədə də danışacaq. Amma reklamlara 3-4 dəqiqəmiz qalıb, yenə də siz davam edin. Bu kontekstdə davam edin. Mənim başqa ünlü misallarım da olacaq proqramın ikinci hissəsində. Nə qədər riyakar, o cümlədən Birləşmiş Ştatlardan məlum kadrları. Əslində, burada qeyradi iş nə yoxdur. Çünki Monte Melkomyan kimi bir terrorçunu, qatili azadlığa buraxan qəlbdən zəhniyyət və təbii ki, indi terrorçunu da müdafiə etməlidir. Çünki o terrorçunun əli Türk qanına bulaşmışdı və indiki terrorçuların da əli yenə də Türk-Azərbaycanlıların qanına bulaşıb. Bu ikili standart əslində bu səlib, orta əsrlərə xas təlib yürüşünün fəlsəfəsinin bugünə daşınması əslində özünü ədalətli qütb hesab eləyən qərbin gerçək simasını ortaya qoyan faktorlardan biridir. Məhz bu yanaşma tərzi dünyada sülhün və ədalətin bərqərar olunmasına maneə yaradır. Uzun illər boyu Azərbaycan torpaqlarının işğal altında qalmasının da əsas səbəbi məhz bu düşüncə tərzidir. Cənab Prezident də qeyd etdi, uzun illər boyu Azərbaycan danışıqlarda iştirak edərək sülh prosesinə özünün inamını və töhfəsini verməyə çalışırdı, nümayiş etdirdi. Amma nəticə etibarilə zaman sübuta yetirdi ki, əslində
bu formalaşan beynəlxalq təşkilatlar, təsisatlarının yeganə məqsədi öz maraqları üçün müəyyən bir səs toplamaqdan, öz maraqlarını dəstəkləməkdən və müdafiə etməkdən ibarət. Bəli, həmçinin burada Telman müəllim nəzər almaq lazımdır ki, yəni söhbət həm də ondan gedir ki, o gözəl bir cümlə işlətdi. Yəni səlib yürüşü ideologiyası bu gündə olduğu kimi davam edir. Sadəcə bunu açıq demirlər. Yoxsa yəni bizə qarşı niyə yəni biz əgər bunların düşüncəsinə görə başqa fəlsəfi dini ideologiyanın daşıyıcısı olsaydı belə mi yanaşardılar bizə Telman mənim? Yanaşmazdılar. Əlbəttə doğrudur və çox maraqlıdır ki, əslində ironik bir hadisədir ki, o meşəli qatili Xaçaturyan məhkəmədə deyir ki, Allah haqqı mən orada olmamışam, iştirak etməmişam, o cinayətdə iştirak etməmişam və siz Allaha inanın. Bu bizə eyni zamanda xitab eləyir ki, yəni xislət etibarilə necə bir əslində içində içinə düşdükləri erməni faşizminin daşnaqüstü zihniyyətinin Ermənistanın özünü belə fəlakətə sürükləyən bu zihniyyətin nə qədər aciz, nə qədər xarakterisiz, nə qədər milli duruşdan və ya insani duruşdan yoxsun olduğunda ifadə edilir. Onlar hesab edirlər. Azərbaycanlılar qətli yetirəndə kürəklərinə, tanklarının üstündə xas şəkil çəkildilər. Amma məhkəmədə Allahın içilər. Bəli, Allahın içilər. Yəni, bu ironik duruma mən xüsusilə diqqət çəkmək istəyirəm və çox təəssüflər olsun ki, biz bu əsrlər boyunca ədaləti təmsil etməmizə baxmayaraq, xoşgörünü təmsil etməmizə baxmayaraq, baxın, Azərbaycan sadəcə müstəqillikdən sonraki 30 illik dövr ərzində beynəlxalq tədbirlərlə, musiqidən, idmana, beynəlxalq siyasətə, dünya nizamı ilə bağlı onlarla biz beynəlxalq tədbirə ev sahibi eləyəmişik. Dünyanın fərqli coğrafiyalarında məzhəbindən, dinindən asılı olmayaraq müxtəlif dini məbədləri təmir eləmişik. Bizi belə yola salmışdılar. Bəli, bəli. Bizi daha doğrusu öz torpağımızdan belə, bax bu və rejissor göstərir. Amma baxın, o insanlar belə göndərmişdir. Bəli, o qərb, o susan, o bu Avropa, kör Avropa niyə bunu görmək istəmir? Bütün bu mənzərə qarşısında susan qərb. Halbuki Azərbaycan bu 30 illik dövrəzində sübut elədi ki, Azərbaycan multikulturalizmin mərkəzidir, xoşgörülüm bir ölkədir. Azərbaycan ədalətlə bütün rənglərə deməli, öz bayrağını altında yaşama haqqı verir. Ancaq bunlar indi o monoetnik Ermənistanı monoetnik ölkə halına gətirən, etnik təmizləmə aparan, soyqırımlar həyata keçirən, milli varlığı və dövlətçiliyi terrorla birbaşa bağlı olan. Baxın, bizim millətimizi bu vəziyyətə salmışdı, bu erməni faşizmi. İndi faşizan düşüncəli Avropalı bəzi siyasətçilər də... Bunu görmürdülər onlar, görmürdülər. İndi də görmürlər. Bunların gözləri kör olub, görmürlər bunu. Elədir, elədir. Həqiqət bundan ibarət. Və bu günlərim çox təəssüflər olsun. Və hansı iyrənçliklərə gedirlər, proqramın ikinci hissəsində bu barədə danışacaq əslində, Telman mənim. Buyurun. Yəni, baxın, elə o Avropalı, fransız səyyahlar öz əsərlərinə baxsalar, tərtib elədikləri səyyahların albomlarına baxsalar, onda onlar soruşarlar ki, haradadır bu İrəvan xanlığının bu qalaları, kərvansarayları, mədrəsələri, camiləri, sarayları, bunlar hara getdi bu qalalar? Bəli, hara getdi, bax, bunu sualı verərsiniz, Telman müəllim. Dönə-dönə verərsiniz, amma proqramın növbəti hissəsində indi biz qısa reklamlara ayrılırıq. Tamaşaçılar, əsas məsələyə baxırsınız. Telman müəllim, sizdə bəlkə bu dəsmal falan belə şeylər varmı bu göz yaşını silmək üçün? Əgər varsa, bəlkə bu Nikol Paşinyana göndərəsiniz. Avropa parlamentində yenə də çıxış eləyərkən ağlayıb ki, o DKB, yəni KTMT bizi yalnız buraxdı, müdafiəsiz buraxdı. Yəni, hər tərəfə gedir bu siyasəti aparır. Varsa ona göndərin, bir də hansı məsləhətləri verərdiniz? Bir tərəfdən orada çıxış edir, indi rejissor da verir kadrları. Bu haqda da ayrıca danışacaq ki, yəni mən sülhə hazıram belə, amma digər tərəfdən verdiyi bəyanatlara baxın. Mən hesab edirəm ki, o bizə qarşı ümumiyyətlə əlindəki bütün kartları Ermənistanın həm daxili, həm xarici yapa biləcəyi bütün oyunları, həmlələrin hamısını elədi və hamısında da məğlub oldu. Çünki bu yeni bir dünya şəraitidir, yeni bir Türk dünyasının, Azərbaycanın yüksəlişidir. Bunun demografik, iqtisadi, siyasi o qədər çox çalarları var ki, bunları izah etdiyimiz zaman aydın şəkildə görsənir ki, Ermənistan bu geosiyasi çıxılmazlıqdan yeganə çıxış yolu Türkiyə və Azərbaycanla normallaşmağa getməkdir. Sülh sazişini imzalamaqdır. Bu faşizmin, daşnaqüstü zihniyyətinin artıq
aparılmasının, sürdürülmesinin heç bir imkanları yoxdur. Bugün çox maraqlıdır ki, bunlar qərb ölkələrində, məsələn Kanada'da bir insident oldu. Artıq daşnaq sütunla Paşinyan tərəfdarlar və diasporanın içərisində də ciddi bir parçalanma gedir. Bu nə üçün? O paralar uğrunda artıq mübarizə gedir. Qərbdəki diasporadan əldə edəcəkləri paraları, ondan sonra maliyyə mahinasiyaları burada həm diasporanın içində olduğu, həm kilsələrin içərisində olduğu müxtəlif bugün özləri, yəni Ermənistan dövləti, milli dövlətçilik refleksləri olmadığına görə, əslində durumu, regionda, dünyadakı durumu düzgün dəyərləndirə bilmədiklərinə görə ard-arda məğlubiyyətlər alaraq gedirlər. Yəni bu Avropa İttifaqında parlamentdə hər hansı bir müzakirələrin aparılması, bizə qarşı hər hansı bir bəyanatın səsləndirilməsi heç nəyi dəyişdirmir. Almaniyanın, Avropanın, Mərkəz Asiyada... İndi bizə qarşı öz yerində, yəni orada danışır, yəni bilirsiniz, belə boş-boş danışır, üzr istəyirəm ifadəmə görə. Digər tərəfdən Rusiyanın özünü də hədəfə alıb. Bugün çıxışına baxın, açıq-aşkar Rusiyanı orada hətta dövlət çevrilişi etməkdə belə, cəhddə belə ittiham etməyi, yəni üstə özü olsa da bildirir bunu. Nə qədər qeyri-rasional bir zihniyyətə sahib olduqlarını da göstərir. Bu qərbin... Paşinyan budur, Telman mənim. Bizim əsil sualımız bilirsiniz kimədir? Bu Avropa Parlamentinin, onun bir rəhbəri də var, qadın. Bugün bilirsiniz nə açıqlama verib? Bildirib ki, biz bir mənalı şəkildə Ermənistanın yanındayıq. Biz hətta bunu Avropa dəyərlərinə sədaqətlə eyniləşdirir. Biz Ermənistana sadiqik bəyanat verir, deyir və bildirir ki, Azərbaycan güya onların termini ilə desək, Dağlıq Qarabağa hücum edib. İndi də təhlükə Ermənistan ərazisindədir. Bu cür bəyanatlar verən şəxs adi insan deyil, Avropa parlamentinin sədridir. Və çıxıb bu bəyanatları verir. İndi bizim də ona suallarımız var, yoxsa yoxdur? Bizim o qədər suallarımız var. Avropa dəyərləri nədir? Ərazi bütövlüklərini tanımaq mı Avropanın dəyəri, ölkələrin ərazi bütövlüyü? Nəyə görə Avropa özündə hər hansı bir ayrılıqçı hərəkatlar, separatizm meyilləri ortaya çıxdığı zaman çox kəskin, qəti mövqə alır və nəyə görə digər ölkələrdə bu cür ayrılıqçı hərəkatlara qarşı ikili standartlar həyata keçirir? Avropa dəyərləri işğalçını müdafiə etmək, işğalçının arxasında durmaq, bu Yerablur qəbristanlığında yatan əskərlər hansı ordunun əskərlərdir? Ermənistanın əskərləri deyilmi? Ermənistan, Azərbaycan torpaqlarında o ordu nə gəzirdi? O işğalçı deyilmi? Və o qalan qalıqlar hansı ki Azərbaycan son antiterror əməliyyatları ilə tərsilah etdi, onlar həmin o işğalçı ordunun qalıqları deyilmi? Avropa kimi müdafiə edir? Hansı hüququ müdafiə edir? Hansı beynəlxalq hüquqdan söhbət gedə bilər? Avropanın əgər rasional bir yanaşması olacaqsa, bu ölkələr Azərbaycanla Ermənistan heç tərəzinin gözünə qoymaq mümkün deyil ki. Demografik imkanı, iqtisadi potensialı, nəqliyyat dəhlizləri. Madam Metsola, vous dites que nous sommes fidèles à l'Arménie parce que ce sont les valeurs européennes. Yəni, siz deyirsiniz ki, xanım Metsola, Avropa Parlamentinin rəhbəri, biz Ermənistana sadiqik və bu Avropa dəyərləri mənasını ifadə edir. Nous voulons comprendre que l'Azerbaïdjan est aussi le membre du Conseil de l'Europe. Donc, ça veut dire que le membre de la famille européenne. Azerbaïdjan da Avropa Şurasının üzvüdür və Avropa həm də o deməkdir ki, Avropa ailəsinin üzvüdür. Pourquoi vous êtes fidèle à l'Arménie? Niyə görə siz Ermənistana sədaqətlisiniz? En tant que c'était le territoire azerbaïdjanais qui était sous l'occupation de ce pays, ou donc vous dites que nous sommes fidèles à ce pays. Yəni, 30 il bizim torpaqlarımızı işğal etmişdi və siz işğalçının yanında durub deyirsiniz ki, biz ona sadiqik. Donc, nous sommes fidèles à l'Arménie. Vous voulez dire que, avec ces phrases, vous êtes fidèles à l'occupation d'une terre, c'est-à-dire à l'agression. C'est une fidélité pour l'agresseur, c'est ça? Yəni, sizin bu sədaqətiniz, işğalçıya, agressora qarşı sədaqətdir. Bunu demək istəyir, xanım Roberta? Eyni ilə onu demək istəyir. Çünki bugün onların yanaşmasını başqa cür izah eləmək mümkün deyil. Baxın, bizim camilərimiz, mədəniyyət ocaqlarımız 30 ilin içərisində darmadağın edilibdir. Heç bir daşı daş üstünə qoymayıblar. Bu işğalçı ordu bu əməlləri həyata keçirərkən, bizim ümumiyyətlə erməni milli kimliyinin ayrılmaz parçası terror hadisəsidir. Terror təşkilatları formalaşdırıblar. Daşnaqstun, Armenikon, Hıncaq, hamısının yaranma fəlsəfəsinin arxasındakı zihniyyətə baxdığım zaman, hətta öz erməniləri, hansı ki din adamları olubdur, tacirlər olubdur, bunların bu cür fitnə, fəsad fəaliyyətlərinə
dəstək olmayıblar, onları da öldürüblər. Yəni bunu ən yaxşı da Avropa ölkələri bilirlər və arxivləri doludur bunların sənədləri ilə. Həm Anadolu'da, həm Cənubi Qafqazda həyata keçirdikləri. O tarixi qoyuruğa Teoman Mərmutyar. Yəni mən bir Azərbaycan vətəndaşı olaraq başa düşmək istəyirəm. Yəni sən nədən Ermənistana sadiqsən? Yəni bu burada, nə üçün Ermənistanın ərazisini işğal mı ediblər? Ermənistan vətəndaşlarının ərazisindən biz gedib qovmuşuq mu? Nədən Ermənistana sadiqsən? Bu sualı verirəm. Bu qarmən siz də istəyərdim cavab verirəm. Mən ona bircə cavab verim. Bütün bu parametrləri təhlil etdiyimiz zaman, iqtisadi, siyasi, strateji maraqlar, əgər burada heç bir cavab tapa bilmiriksə, bu zamanında Avropa İttifaqı ilə bağlı deyilən o söz yadımıza düşür. Bir Hristiyan klubu olmaq. Yəni Azərbaycana qarşı, müsəlman türk kimliyimizə qarşı, ədalətli olmamıza baxmayaraq, həmin o Fransanın imzası olan Birləşmiş Millətlər Təşkilatı Təhlükəsiz Şurasının qətnaməsi var və orada Ermənistan işğalçı olaraq göstərilir. Və həmin o Avropa məkanında Ermənistan baş naziri Azərbaycanın ərazi bütövlüyünü tanıdı və 86.6 min kvadrat kilometrik rəqəmi də səslənir. Azərbaycan nə etdi? Oradakı konstitusiyon nizamını bərqərar etdi və bir dənə də erməninin burnunu qanamadı. Və bir tərəfdən də Azərbaycan televiziyaları ard-arda üst-üstə erməni dilində yayınlar yaparaq, ey ermənilər, qalın, yaşayın, reinteqrasiya olunun. Biz zaten tarix boyu, tariximiz bunu göstərir. Sovet dövrü ermənilər Bakıda ən yaxşı ticarətlə məşğul olurdular, vəzifələrdə idilər. Orada cənab prezident ifadə elədi. Yəni Xankəndindəki o vilayətin rəhbərliyində olanların 16 nəfəri erməni kökənli idi. Yəni bunlar, biz bu qədər də artıq tariximiz bunu sübut edir. Siz niyə o zaman onun yanındasınız, Ermənistan yanındasınız? Bircə şey qalır ortalığa. Ya ümumiyyətlə rasional düşüncəni itirmisiniz? Ya ümumiyyətlə. Yo, onu itirmiyim. İkinci də hissiyatınızda bir bu var da, yəni bizə qarşı Türkiyə müsəlmanlara qarşı bir biz millətimizin qarşısındayıq və bütün 50 milyon bizə baxır indi. O cümlədən gözəl türkçəmizi, Azərbaycan dilimizi anlayanlar da başa düşürlər ki, o cümlədən Fransa səfirliyi də baxır. Siz ona görə vous faites ça, vous représentant dans le parlement européen parce que nous sommes Azərbaycanlı müsəlman. Yəni biz Azərbaycanlı müsəlman olmağımız səbəbindən bunu edirlər. Başqa necə izah edim? Mənim torpağım işğal olmuşdu. Elə deyilmi? Mən deyir, adam deyir ki, açıq Nusson Fidel, yəni biz sadiqik Ermənistana. Və Vüqar mənim, bunu bilirsiniz, Avropa dəyərləri kimi xarakteriz edirlər. Buna cavab verin. Yəni, nə deməkdir bu? İki sualım var Avropa parlamentinə. Ki, nədən bizim rəhbərliyimiz, bizim ali rəhbərliyimizi siz 30 il ərzində dəvət eləmədiniz o parlamentdə? Bizim torpağımız işğal olunanda, 1 milyon insanımız yer yurdundan sürüləndə, Xocalı soyqırımı törədiləndə niyə bizi çağırmadınız ora? Niyə bizə tribuna vermədiniz? Niyə indi Ermənistana? Başqa izahın yoxdur, Teoman mənim. Buyurun. Əvvələ, bu Avropa parlamentinin simasızlığını və ən başlıcası riyakarlığının bir göstəricisidir və beynəlxalq hüququn nə qədər ayaqlar altına atıldığının sübut edən böyük faktorlardır. Avropa parlamenti dəfələrlə korrupsiya əməllərinin biz o parlamentdə oturan bir sıra deputatların korrupsiyalaşmış deputatlar olduğunu biz bələdik və bilirik və bu parlamentin hansı xislətə, hansı düşüncəyə və bütövlükdə parlamentin niyyəti nədən ibarət olduğunu biz çox gözəl bilirik. 28 dəqiqəmiz var, Vüqar mənim elçi mənimədə söz verəcəm. Buna görə də burada qeyri-adi mən düşünürəm ki, əlbəttə ki, bizim ən böyük bizə qarşı ədalətsizlik və təkcə bugün yox, 30 il, illərlə... O, ABŞ prezidentliyinə namizəd deyilən şəxs var idi, o Gəncə kadrları ki, bugün Gəncənin vurulması da günüdür. Onu da lütfən verin ekrana, varsa əgər videosu. İllərlə Azərbaycana qarşı qərəzli və ədalətsiz münasibətinin bu günləri göstəricisidir. Və məhz elə ona görə ki, biz 30 il bəli bizim torpaqlarımız düşmən tapdağı altında oldu, bizə qarşı ədalətsiz mövqeyi müasir oldu. O namizədin görüntüsü var idi, onu da verin. Və bütövlükdə Azərbaycan vətəndaşlarına qarşı terror hadisələri baş verdi və çox amansız bir rəftar münasibət ortaya qoyuldu. Bəli, Avropa parlamenti sustu. Avropa parlamenti yenə ədalətsiz mövqeyi nümayiş elətdirdi və bu günləri o Paşinyanın ora səfər eləməyi, Paşinyanın çıxış eləməsi və Paşinyana elə bir şərait yaratması və ona münasibətin göstəricisi Avropa parlamentinin nə qədər simasız, nə qədər ədalətsiz və saxta bir parlament olduğunu sübut edir və bu baxımdan Dear members of the European Parliament, this crime committed by Armenia and by his leaders today. Not today, in 2020, during the 44-day war. And you are defending this country, terrorist country. You see these pictures? This is Gencə city, second biggest city of Azerbaijan. Armenian terror.
Bu deyilənlər bütövlükdə Avropa Parlamentinin ikili və hətta unlu standartlara belə deyək, söykənərək siyasət yürütdüyünü təsdiq edir və bu doğrudan da dünyanın məhz bu vəziyyətə gəlməsində, dünyada gedən bu proseslərin anormal şəkildə belə deyək, inkişafında bax, belə qurumların Avropa Parlamentinin və digər ona dəstək olan, onunla bərabər olan qurumların kifayət qədər böyük günahları var və düşünürəm ki, bununla bağlı təkcə Azərbaycan deyil, dünyanın ədalətə söykənən, ədalət belə deyək ki, ədalətlə siyasət yürüdən ölkələri belə deyək ki, lazımi mövqe nümayiş etdirməlidir. Hansı ölkələrdən söhbət gedir bu qarşı? Bilirsiniz. Hansı Birləşmiş Ştatları deyirsiniz? Verin, varsa o görüntünü verin. Müsəlman ölkələrinə qarşı. Baxın, Vüqar müəllim, yəni bu adamlar artıq hər şeylərini itiriblər. Ya bütün simalarını itiriblər. Gəncəmizi bu gündə bütün şəhidlərimizi Allah rəhmət eləsin. Bu terror qurbanlarına da bu simasızlar, bəli, mahiyyətsizlər göstərirlər Gəncə kadrlarını. Bu kadrlar gördüyünüz. Bəli, bəli. Və deyirlər ki, Azərbaycan güya Qarabağdakı o antiterror əməliyyatı zamanı bunu eləyiblər. Bu tək, elə Xocalı soyqırımında da Xocalı soyqırımında da bu siyasət yürütmüşlər onlar. Bizim qarşımıza gətirilən o fəlakətləri, faciələri məhz ermənilər kimi təqdim eləmişlər. Təkcə bu günün deyil, uzun illərin bu siyasətidir və bizim ən böyük məsələ ondadır ki, bax bizim o müsəlman olmağımız dediyim ki, bu reallıqdır, bu dini ayrı seçkilik, bu bir mənalı şəkildə onların qarşısında duran başqa prinsip. Mən çalışmışam Avropada. Elçin mənim, üzmə Lüksemburqdan bir nazir, hətta bizim tədbirimiz. Üzmə dedi ki, siz türk müsəlman olmağınız səbəbindən biz buna göz yumuruq. Yəni bunu iki tərəfli söhbətdə müsahibə verərkən yox. Təbii, burada əgər söhbət Avropa dəyərlərindən gedirsə, olmayan Avropa dəyərləri. Təbii, kompleks anlayış deyil və əgər hüquqi dəyərlərini... Ya da olan bu cür. Bəli, bəli, aydındır. Bax, həmin terroru törədən şəxs Avropa Parlamentində çıxış edir, baxın. Tamamilə doğrudur. Məsələnin mahiyyəti ondan ibarət ki, əgər hüquqi dəyərlərdən gedirsə və bir sıra bəlli olduğu kimi konvensiyaların o cümlədən də Cenevre konvensiyalarının, daha sonra Helsinki Yekun Aktının və digərlərinin adı Avropa ölkələri ilə, Avropa şəhərləri ilə bağlıdır. Əgər bu dəyərlərdən söhbət gedirsə, Ermənistan bu dəyərlərin hamısını pozub. Ermənistan işğalçıdır, Ermənistan təcavüzkardır, terroru dəstəkləyən dövlətdir, vandal dövlətdir və deməli Avropa bu dəyərlərin yanındadır və bu dəyərlərə sadiqdir. Yox, əgər digər dəyərlər, hansılar ki, biz onu qəbul etmirik, söhbət onlardan gedirsə, onlar nə qədər istəyirlərsə Ermənistana sadiq qala bilərlər, ətrafında da ola bilərlər. Avropa Parlamentinin rəhbərinin dediyi söz, Avropada gedənlər bilir. Təbii, utandırıcı söz. Görmüşsünüz də, hər tərəfdə no hate yazılıb da, yəni nifrətə yox. Bilirsiniz də, bu yazmayıblar, Elçin mənim, yazıblar da. Yəni, sən mənim millətmə, si vunu detesti epamun pöpül, yəni madam... Président du Parlement européen, si vous ne détestez pas mon peuple, pourquoi vous dites que nous sommes fidèles à l'Arménie? Yani, eğer bize nifret etmişsiniz, niye dersiniz ki biz Ermenistan'ın yanındayız? Regardez ces images, ce que nous avons montré. Biz gösterdiğimiz, bakın görüntülere. Ce sont les images. En 2020, c'était l'Arménie qui avait perpétré ce génocide, ce terror contre mon peuple. Et vous dites qu'aujourd'hui, nous sommes fidèles, nous sommes à côté de l'Arménie. Bu terroru törətmiş, barbarlığı törətmiş Ermənistanın yanındasınız. Leur premier ministre qui avait perpétré ce génocide contre mon peuple, aujourd'hui fait le discours devant le parlementaire européen. Bu terroru törətmiş ölkənin rəhbərini çıxartmışsınız, Avropa Parlamentində bizə qarşı mesaj verir. Bu nifrət deyil, nədir? Niyə nohiddir? Burada təəccüblü əslində heç nə yoxdur. Çünki əslində bu mənzərəni Ermənistan yaradıbsa, Ermənistanı yaradan da onlardır. Terror təşkilatlarını yaradanlar da onlardır. Ermənilər o təfəkkürün, səlibçi təfəkkürün nəticəsidir bugün ortalığa çıxan. Əslində bugün həm də Azərbaycanın yürütdüyü siyasət və qələbəsi nəticəsində maskalar tamamilə cırılıb. Artıq söhbət ideoloji qarşı durmalardan, düşüncə qarşı durmalarından getmir. İndi dünyada xeyirlə şərin bu barizəsi gedir. Şər öz timsalında şərin yanında olmalıdır. Və necə ki, hər zaman olduğu kimi xeyir şərə qalib gəlib, necə ki, Azərbaycan şəri dizə çöktürdü və şəriyyətdə də
xeyrin şərə qalib gəlməsi labüddür. Bu cür düşüncə ilə Elçin mənim, bizə nifrət etmirmi Avropa? Bu cür təfəkkürlə əslində milli köklərimizə görə nifrət etmirmi? Bu dünyada imperiyaların çökmə prosesi var. Bu adam Avropa parlamentinin sədridir. Mən deyirəm ki, bizə nifrət etdiyindən sən bunu deyirsən. Əlbəttə ona görə deyir, başqa səbəb yoxdur. Başqa səbəb yoxdur. Milli kökümüzə görə nifrət edirsən. Başqa səbəb yoxdur, çünki bunlar dünyaya mədəniyyətlər arası savaş kontekstindən yanaşırlar. Bunlar bizi özlərinin məxsus olduğu sivilizasiyanın tərkib hissəsi kimi görmürlər. Düşmən kimi yanaşırlar. Necə ki, səlib yürüşləri həyata keçirildiyi zaman həmin o təfəkkür ki, var idi, insanları qətlə yetirirdilər və bugün Fransada və digər ölkələrdə sərgidə insan sümüklərini, kəllələrini nümayiş etdirirlər. O kontekstdən yanaşırlar bizə və əslində bugün Azərbaycan torpaqlarının, azad edilən torpaqlarda kütləvi məzarlıqlarının tapılması vaxtı ilə həmin məzarlıqların Azərbaycan ziyarətçilərinin darmadağın edilməsi, sümüklərin qəbirdən çıxarması ilə həmin o təfəkkürün arasında heç bir fərq yoxdur. Eyni düşüncədir, eyni səlibçi təfəkkürdür. Bəli, Vüqar, mən bir-iki kəlmə bitirir. Deməli, ümumiyyətlə, terrorçunu kim müdafiə eləyər? Terrorçunu terrorçu müdafiə eləyər. Məhz Avropa parlamentində yürütdüyü siyasət, bax, terror xislətinə sökənmiş bir siyasətdir. Əziz dostlar, burada hüquq gözləmək, qanun gözləmək, bu terrorçunu qaldırıb orada ona turbina vermək, ona söz vermək, onu Azərbaycana qarşı ədalətsiz belə fikirlərini dəstəkləmək, Azərbaycana bir nifrətin nümunəsini ortaya qoymaq Avropa parlamentinin nə qədər mənfur bir siyasət yürütdüyünü və xislətini ortaya qoyur. Təşəkkür edirəm Vüqar Rəhimzadə, Yeni Azərbaycan Partiyası Xətai rayon təşkilatının sədri, İki Sahil qəzetinin baş redaktoru, əməkdar jurnalistimiz, Elçin Mirzəbəyli siyasi ekspertimiz və Telman Nüsrətoğlu tarix elmləri doktoru, siyasi şərhçimiz. Çox sağ olun. İştirakinizə, maraqlı fikirlərinizə görə. Əziz tamaşaçılar, proqramımızı yekunlaşdırırıq. Düşünürük ki, həqiqət hamımızın gözümüzün qarşısındadır. Yəni, bu Avropalıların o dəyər adı altında oynadıqları oyunları da hər birimiz görürük. Ona görə də bizim bir-birimizə sımsıq yapışmaqdan və bu şərrin qarşısında mübarizə aparmaqdan başqa yolumuz yoxdur. Çünki həqiqətən də bizim özümüzdən başqa dostumuz dostumuzun olmadığı artıq bir reallıqdır. Ona görə də əziz millətimiz, hər şey sizin üçündür, hər şey bir-birimizə sıx-sıx bağlanmağımızdan çox şey, çox asıldır və bundan sonra da bu belə olacaq deyə düşünərək proqramı yekunlaşdırırıq. Sağ olun, gəlin görüşürək.